Salamlar herkese. Sizin için yeni bir vlog çekirəm. Burada mağazalara baxıram. Yaxınlarım üçün hədiyələr, əsasən uşaqlar üçün hədiyələrə baxırdım. Mağazalar çox gözəl bəzəyiblər. Mən yeni ili xüsusi sevirəm. Uşaqlığıma qayıdıram sanki hər yeni ildə. Mağazaların üzərindəki şəkillər sanki məni həmişə o illərə qaytarır. Bizim markete doğru gedirəm. Bizim markette Nova Son bölməsində uşaqlar üçün oyuncaqlara baxacağım. Sizin üçün fikir olsun deyə çəkmək istədim. Burada çox gözəl saça taxılan belə bir aksesuarlar var. Hər formada uşaq da babalı, marallı. Hətta bir ikisinə baxdım, səs eləyənlər də var. Burada əlimə alıb baxıram. Tərpətdikcə səs gəlir, zınqrov səsi kimi. Burada eynəklər var, 2022 yazılı, cürbəcür aksesuarlar var. Uşaqlar üçün hədiyyələr bölməsinə gəldim. Burada oğlan uşaqları üçün çox geniş çeşid var. Nova Som həqiqətən bu yaxınlarda Araz marketin tərkibində də açıldı. Xırdalında yaşayanlar baxa bilər. Amma bizim marketin içindəki Nova Som daha böyüdü deyə mən oranı daha çox sevirəm. Və oyuncaqlara çox gözəl endirimlər ediblər. 20 manata, 15 manata çox gözəl oyuncaqlar var. Hətta 6-7 manata bile oyuncaq tapa bilərsiniz. Mən uşaqlar üçün baxırdım deyə daha çox uşaq bölməsini gəzdim. Amma burada bilirsiniz özünüz həm mebel, həm qab-qacaq, həm paltar, yol qayacan hər şey var. Və münasib qiymətədir. Yəni bir də buradan durub sədərə getmək, vaxt itirməyə ehtiyac olmur. Qiymətlər münasibdir Novasomda. Burada baxıram, həm öz qızım üçün, həm yaxınlarım üçün hədiyyələrə baxıram. Bu xalçalarda kiçik ayaq altılardır. Bunlar bir ara çox xoşuma gəlirdi, amma sonradan hər yerdə gördüm, marağı itdi mənim üçün. Burada ulduz formasında olanlar var, yumru, kvadrat, hər formada tapa bilərsiniz. Bu da kiçik paketlərdir. Demək, içindən istədiyiniz uşaqlar üçün abur cuburlar alıb qoya bilərsiniz. Yəni, hazır paketin içini adam bilmir, amma bunu özünüz yığsanız daha keyfiyyətli və hansı uşağa verəcəksinizsə daha gözəl olur. Bu da süfrələrdir. Yaxşı. Burada Rafaelon stendini qurublar. Bu Araz marketin içində artıq. Rafaelon stendi çox xoşuma gəldi. Sizin üçün çəkdim. Burada uşaqlar üçün maraqlı şampanlardır. Uşaq oyuncaqlarıdır. Araz marketin içində. Bunlar da çox bahaydı amma içindən de adam bilmir. Ondan sonra mən özüm yığmağa daha çox üstünlük verirəm. Çünki hansı uşağa verəcəmsə hansını. İçində onun sevdiyi, məsələn, şardır. Belə bayaq ki, məsəl üçün saç aksesuarlarını nədən istəsəniz qoya bilərsiniz. Bu da ki, bu formada olan, ondan içində yenə hədiyyələrinizi qoya bilərsiniz. Burada çaydanlara baxdım. Öz çaydanımı arada dəyişdirmək fikrimdən düşürəm. Çaydanlara baxdım. Qiymətlər həddindən artıq çox qalxıb. Məsələn, keçən həftə baxdığım qiymətlərlə indiki qiymətlərin arasında ən az 3-4 manat fərq var. Bilməm niyə birdən-birə bu qiymətlər bu qədər kəskin artdı. Yəqin ki, siz də marketlərə girəndə hiss edirsiniz ki, qiymətlər kəskin dəyişib. Araz marketin içində Nova Son bölməsinə irəliləyirəm. Burada yenə maraqlı oyuncaqlar var uşaqlar üçün. Ümumiyyətlə, uşaq oyuncaqlarını çox sevirəm. Hər bayram gələndə həm öz uşağıma, həm yaxınlarıma hədiyyə seçməyi uşaqları xüsusi sevirəm. Həm oğlan, həm qız üçün sanki uşaqlığıma qayıdıram onda. Maraqlı oyuncaqlar çox idi. Burada uşaqlar üçün su içməyə qablar. Çox qəşəng idi. Kral Şakir, Mutik olanlar var idi. Daha sonra hədiyyəlik belə saatla var idi. Boş qab və çaşqı olanlar vardı. Bu flamingolu boşqablara çox sevdim burada. Mətbəxə gündəlik istifadə etmək üçün çox əla idi ölçüsü. Qiymətinə baxmağı unutdum. Bir dənə onda o qədər heyran oldum ki, qiymətinə baxmağı təmiz unutdum. Amma bir də gedəndə baxacağam mütləq. Bu çəhrayı dəsti çox sevdim. Bir də əsil hədiyyəlikdir. Bu sunumluqlar qara rəngdə olanı çox bəyəndim. Ümumiyyətlə, qara ağ dizaynda bəzəyən dostu onu çox sevirəm, bilmem niyə. Rəng çox qarma qarşı olmaqdansa iki rəngdə olmağını daha çox sevirəm. Burada hər rəngdə var idi sunumluqlar süfrə üçün. Çaşqalar, daha sonra çayniklər, elektrik avadanlıqları var idi. Burada da buxar tütünü çox bəyəndim. Əldə, məndə var böyükdür, sadəcə əldə istifadə eləmək üçün kiçik ölçü almaq istəyirəm. Burada da onların qiymətlərinə baxıram. Daha sonra çaydanlara baxdım və uşaq geyimləri.
Vlogumuz bu qədər qızlar, inşallah bəyəndiniz. Bəyənsəniz like etməyi, kanalımıza abunə olmağı unutmayın. Əgər belə videolar sizə maraqlı gəlsə, mütləq qeyd edin. Başqa mağazalarda gedib sizin üçün çəkib paylaşacağım. Sağ olun, salamat qalın.